Dostlar, hər birinizi salamlayıram. Mən Sadiq Fərzəli bəy. Abşeron yarımadasının ən uc nöqtəsinə Şaxdili burnuna nəhayət ki gedib çıxa bildim. 2 gün orada oldum və sizin üçün maraqlı bir video çəkdim. Videonu sizlərə təqdim edirəm. Bəyənməyi və fikirlərinizi bildirməyi unutmayın. Təşəkkürlər. Xoş izləmələr. Dostlar, deməli, yoxşan hədiyə elədilər. Göstərim sizə içini. Qəşən ətri var. İlanları və güvələri uzaq tuturmuş. Təşəkkür edirik. Deməli, giriş bu hissədən başlayır. Bu hissədən, girişdən bu son nöqtəyə qədər, Şaxdili burnuna qədər 8 kilometri məsafədir. Bu məsafəni, deməli 6 kilometrini təxminən bu nöqtəyə qədər avtomobillə getmək üçün yol var, gedə bilərsiniz. Bu nöqtədə gələn turistlərimiz dayanır. Parking yeri var. Buradan son nöqtəyə piyada yoludur artıq dəniz kənarında. İşçilərimiz qarşılayır gələn turistləri. Buklet, izah edici buklet, daxili sistem xəritə və siz də gördüyünüz kimi hədiyyə olaraq hələ ki mövsümdür, yovşan tərtib olunur bizim parkın adından. O yovşan da elə bir bitki növüdür ki, yaxşı qoxusu var və onu ev şəraitində saxlamaq məsləhətdir. Tövsiyə olunur ki, müxtəlif həşəratlar ona yaxın gəlmir. Evdə həm də avro, yaxşı avro da yaradır. Bu məqsədlə təqdim edirik. Sonra marşrut buradan başlayır. Bir də qabaqda yəni gələn ziyarətçilərimiz təxminən bir 400 metr, 500 metrdə müşahidə qülləsi mövcuddur. Müşahidə qülləsi hündürlüyü 12-15 metrə qədərdir. Göy rəngdə olandırsınız. Bəli, görünür orada. Orada ümumi durub ərazini o yuxarıdan həm şəkil çəkmək olar, selfə eləmək olar, panoramı görmək olar. O da təşkil olunur ki, baxıb istifadə eləsinlər ziyarətçilər. Qülləyə çıxmaq olur yoxsa? Hə, qülləyə çıxmaq olur, bəli, o elə çıxmaq üçün. Yeməkləri zadı bura gələnlər əsas yeməkdir, suyudur, çayın termosu özlərindən götürmək yəni tövsiyə olunur məsləhət. Bir də yazmışdılar, market yoxdur o tərəfdə. Elə bir şey düşünülür yoxsa? Market yox, kəndin içində var da burada market. Nə bilim, burada heç olmasa o avtomatlar olur, qəpik salırsan. Yox, burada indi özümüz işçilər, məsələn, çay içir, kimsə istəyəndə veririk, çay içəndə o çay ilə ki. İndi bu ayaqları qrup gəlmişdi, həm də səhətçilə öz işi olarsa, gəlmişdi, suvarda getirdik. Onlara çıxartdıq, ora qoyduq, çayın iki zadı, stəkanı özləri süzdülər işlə, belə şey eləyə bilərik. Amma marketin kənddən gələndə, ona görə tövsiyə olunur ki, əsas gələndə özündən yüngül yemək, su götürmək lazımdır. Birazdan ola bilər ki, hazırlaşırıq, bir dənə də orada o besitka düzəldirik. Burada indi hava içində balıqlar görsənəcək ki, indi dərindədir, burada da var. Burada mini qayıq kimi bir şey eləmək olar yox? Katamaran eləmək olar, katamaran nəzərdə tutmuşuq ki, çıxıb ürmə. Sadəcə bu su deyirəm, o dənizlə əlaqəlidir, su çəkilsə bu su oynamayacaq. Burada mən ona qorxuram ki... Çox müəyyən sezonda eləmək olar da.
Hemen korkuyorum, suyda o çekilme prosesi gedir axı dənizdə, çekilme prosesi. Ondan korkuram ki, indi laf geçsə, buradaki su iyi verəcək. Qalıb burada sirkulyasiya eləməsə, iyilənəcək. İndi xeyirlisi, baxaq, bu təbii hadisədir, olmasa da olmaz. Qaban skeleti, də bildiyiniz. Üçün net bağlayırlar. Sırada qayıtlar. Ses elətdirmək üçün. Yoxuş qadalar üçün bağlayırlar. Bana buranın hekayəsi necə idi bəs? Bu, belə deyək, bir niyyət kapısıdır həm də. Çünki məntiqlə də budur ki, bu yerlər həqiqətən əvvəllər, hələ dinlərdən əvvəl, xristiyanlıqdan, islamdan əvvəl bu yerlər sitayiş yerlər olub, pir yerlər olub qədim insanların. Bu belə bir əfsaniyə də araşdırdıq, rast gəldik və bu kompozisiyanı yaratdıq. İnsanlar hər cür arzu tuta bilərlər, niyyət eləyə bilərlər. Yəni təmiz ürəklə mən elə gəlir ki, bu yerinə də yetir. Hələ adamlar var ki, gəlib deyir ki, olur belə. Durum tam buradandır. Ona da geldik. Su çekilip diye indi burası çıkarttı. Su işte. Durum tam buralı bakınız. Dostlar, bakın burası tam buradır. Bu bir sağdaymış. Hemen o kenarda uzanan xırda ada. Bu arada belə bir məlumat vereyim. Abşeron yarımadasının ən ucu hissəsi Şahdili burnudur. Amma siz şəkildə gördüyünüz isə Şahdili burnunun yan hissəsindən aşağıya doğru gedən ada var. Həmən adanın adı yoxdur. Ümumiyyətlə, xəritədə yoxdur. Həmən adanın ən ucu nöqtəsidir. Sizin fotolarda gördüyünüz isə. O isə yəni yarımadaya heç bir aidiyyatı yoxdur. Tamamilə ayrı bir adadır. Və həmən adanın ucuna getmək üçün siz yarımadadan adaya doğru dənizin içi ilə getməlisiniz. Həmən isə bəzən dayaz olur. Məsələn, mən gedəndə orada dayazı idi. Heç ayaqqabım belə batmadı. Bəzən isə küləy ilə bağlı olaraq şimal küləyi desən olduğu zaman suyun səviyyəsi qalxır və həmin hissə biraz daha dərin olur. Amma hər bir halda dizdən yuxarı olmur. Ona görə o hissəyədə rahatlıqla gedə bilərsiniz. Həmin hissənin videosunu çəkməmişəm. Ona görə bu videonu çəkdim ki, sizə izah edeyim ki, o hissədə necə keçmək olar. Sadəcə olaraq ayaqlarınızı çırmalayırsınız, yarımadadan ada tərəfə keçirsiniz və düzünə adanın ən ucu nöqtəsinə qədər gedə bilirsiniz. Thank you.
Hal-hazırda uç tərəfə doğru gedirəm. İndi buruna yaxınlaşıram artıq. Burunun sizə də quşlar var. Bilmirəm buradan görə bilirsiniz ya yox. Onları maksimum incitməməyə çalışacağım. İlanlar, 2 dənə ilan gördüm. Amma siz dediyiniz qədər rəylərdə oxudum, oradakı qədər ilan yoxdur yani. Su ilanları da əsas. Onlara da dəyməsəz dəymirlər. Yəni örtübü yanından da keçsəz eşələ bilirlər, təhlükəli deyirlər. Sadəcə o ilanları öldürməmək, nə bilim, incitməmək, bax belə şeylər diqqət eləmək lazımdır. Belə, burada ucuz isə, görürsünüz. Azərbaycan burada bitir. Xəzər dənizinə doğru şərq hissəsi bu nöqtədə bitir. Belə, burada Azərbaycanın sonu, son nöqtəsi, ucu nöqtəsi. Ucu nöqtəyə də gəlmiş oldum. Xəritədə telefonda qoyub göstərərdim, amma telefonla çəkiliş eləyirəm hal-hazırda. Ona görə göstərəmirəm, amma çox maraqlı görünür xəritənin ən ucu nöqtəsində olmuş olursunuz. Gördüyünüz kimi ən ucu nöqtə buradır. Bu yoldan 2.5 km, 2.4 km yol gəlirsiniz. Amma təhlükəlidir. Məzum də buranın rəhbəri Etibar müəllimdən bir yerdə gəldim. Mənə müşahidə elədi. Tək gəlməyim deyə. Amma görsünüz əziyyət olur. Yəni Etibar müəllimə də əziyyət verdim. Amma yəni belə. Fikir versəz bu hissə biraz sarılıqdır. Orada da dayazlıq var. Yəni dərin deyil su o qədər də. Bəzən su çəkiləndə oralar da üzə çıxa bilirmiş. Amma hal-hazırda ən son nöqtə buradır. Bura bəzən su çoxalır. Görürsünüz bu hissəni döyür həmişə dalğa. Amma bəzən buralar itə bilir. Çox yüksək həddə qalxsa su. Buranı da bağlaya bilirmiş. Hal-hazırda Azərbaycanın şərqdəki ən ucu nöqtəsindəyəm. Belə çox maraqlı təəssüratdır. Elə bilirsən dənizin üstündəsən. Sizi bu gözəl mənzərə ilə baş-başa buraxıram. Biraz izləyin. Biraz geriyə gedim. Qumu da görün. Amerikan sayağı was here. Bir tərəfdən belə dalğa gəlir, bir tərəfdən belə toqquşur ortada. Çox maraqlı mənzərədir.
flamingo var hani burada? Hani flamingo olarak oktyabrın axırında bütün quşlar, başka köçəri quşlar gəlir oktyabrın axırında quşlama dövrünə də Azərbaycanın. Burada o miqrasiya marşrutun üzərindədir. Oktyabrın sonundan düz fevralın sonuna qədər burada quşlar dənizdə görsənir quşlar, çoxlu sayda quşlar olur. Flamingolar da bir həmin vaxtı gəlir, amma flamingolar martın sonuna, aprelin əvvəlinə kimi qalırlar. Ayın aprelin əvvəlləri idi, axırıncı dəstəni çəkdik. Çoxlar da qayıtma dövrləri. Hansı heyvanlar olur onlardan da mənim məsələn? Heyvan növləri baxıb burada canavar, çaqqal, tülkü, dovşan, ilanlar. İlanlar təbii də burada var, amma təhlükəli ilanı deyəndə bəzi adamı qorxur, qorxur yaradır. Amma yan marşrutdan kənara çıxılmasa heç bir təhlükə yoxdur. Dəniz kənarları o priçalların ətrafında su ilanlarıdır. Hələ indi birazdan mayda İyuna qədər bir egzotik görüntüsü olacaq onların. Toplaşıb su ilanları, birdən 200-300 ilan bir yerdə. O, ümumiyyətlə, çox yaxşı görüntüdür. Bəlkə, məncə, dünyanın heç yerində yaxın məsafədən, 1 metrdən ilanları o qədər. Özləri su ilanları hər kəs belə başa düşə bilər ki, bir müxtəlif rənglərdə olur. Müxtəlif rənglərdə çox yaxşı görüntü görsən. Birazdan onların cütləşmə dövründür. Həmin cütləşmə dövründə topalaşırlar bir yerə. O görüntü. Onlarda su ilanlarda təhlükəsi yoxdur. Təhlükəsizdir tam olaraq. Burada niyə belə həm unikaldır, həm də daha deyim ki, vacib bir yerdir. Paytaxtın, Bakının təxminən 60 kilometrliyində belə bir yeri yəni olması, mən sizə deyim ki, xaricilər buna belə çox böyük təəccüblə baxırlar. Paytaxt Bakı ən çox demoqrafik cəhətdən əhalinin toplaşdığı yer, iqtisadiyyatın inkişaf elədiyi yer. Belə bir yeri saxlanması onlar üçün də təəccüblüdür. Oradan böyük hadisədir, Azərbaycan üçün böyük hadisədir. Gələcək nəsillər üçün bu, bilirsiniz nə olacaq. Bura, bu Abşeron yarımadası öz landşafıyla, təbiətinlə açıq səma altında muzey olacaq. Niyə deyim əl dəyilməmiş. Niyə deyim sizə ki, gələcək nəsil bir 30 il keçəcək deyək də, deyəcəklər Abşeron yarımadasının məsələn bu sahəyə maraqlanan olacaq. Təbii relyefi necə olur, landşafı necə olur, florası necə olur. Olmasa bura ancaq internet resurslarından axtarıb tapacaqlar video şəkil. Amma bura olanda artıq heç yer demək olar ki, Abşeron yarımadasında mənimsənilməmiş, insan ayağı dəyməmiş yer qalmayacaq və bura elə muzey kimi də qalacaqdır. Dostlar, videomu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Əgər bura qədər gəlib çıxmışsınızsa, deməli sona qədər izləmişsiniz. Buna görə təşəkkür edirəm sizə. Videonu da əgər bəyənmişsinizsə, bəyənməyi unutmayın. Və rəydə öz fikirlərinizi yazın. Məsələn, bu belə olsa daha yaxşı olardı və yaxud da digər formada kanalın inkişafı üçün fikirlərinizi əsirgəməyin. Təşəkkür edirəm, hər birinizə minnətdaram. Növbəti videoda görüşənə qədər. Bu hərəkət